verilməsi olsun, bizə yüksək şəraitin hazırlanması və bizim bu konsertli ərsiyə gətirməyimiz olsun. Onun üçün Universitet şəhərcində rektoru Akşin müəllim Kənanova təşəkkür edirik. Azərbaycan Memarlıq və İnşaat Universitetinin rəhbərliyi tərəfindən təşkil olunub. Təşkilat Komitəsi İnşaat Texnologiya Fakültəsi və Tələbə Əmkarlar İttifaqı Komitəsidir. Tədbir keçir. Zal tamam ağzına kimi doludur və alqışların səsləri də yəqin ki, bəllidir ki, tədbirimiz necə axarında irəliləyir. Tədbir hər şey yaxşıdır, hər şey yolundadır. Çox sağ olsun müğənnilərimiz, bizim qırmıyıb bizi konsertimizə buyurublar. Yeni il qarşısında münasibətlə hamını təbrik edirik. Həqiqətən, zal həqiqətən də ilk dəfə olaraq bu qədər doludur. Öz istəkləri, yəni görmək istədiyim məşhurları, yəni bacardığımız qədər dəvət etmişik universitetimizə və onlar yəni bu il tələbələrin yeni illərin qarşıdan gələn yeni illərini təbrik elədilər və möhtəşəm çıxışları ilə zalı bu dəqiqə coşdururlar. Öz istəkləri, yəni görmək istədiyim məşhurları, yəni bacardığımız qədər dəvət etmişik universitetimizə və onlar yəni bu il tələbələrin yeni illərin qarşıdan gələn yeni illərini təbrik elədilər və möhtəşəm çıxışları ilə zalı bu dəqiqə coşdururlar.